Aeroport Kulbakin odbili. Orkin уже більше немає. Ukrayna hərbçiləri Nikolayev hərbi aerodromuna nəzarəti bərpa ediblər. Belə ki, Kulbakino hava limanı düşməndən geri alınıb. Bu barədə Nikolayev regional hərbi administrasiyasının rəhbəri Vitali Kim məlumat verib. O qeyd edib ki, döyüş hazırda şəhərin kənarında gedir. İtak, dərani prapor Ukrayna, aeroport Kulbakino odbili, orki уже більше немає. Я кажу, звичайні патрульні поліцейські з вояками разом. Слава Україні!